13 yaşlı məktəblidən hamilə qalan qadına hökm oxunub. Birləşmiş Krallıqda uşaq bağçasının müəllimi işləyən və fərdi olaraq evlərə uşaqlara baxmağa gedən 20 yaşlı Lee Cordish az yaşlı ilə cinsi əlaqədə olduğuna görə saxlanılaraq hakim qarşısına çıxarılıb. Ailəli qadına az yaşlı ilə intim münasibətdə olduğuna görə 30 aylıq həbs cəzası verilib. Məhkəmədə bildirilib ki, qadın uşağı yoldan çıxararkən onun 17 yaşı olub. DNT testləri nəticəsində uşağın atasının həqiqətən də 13 yaşlı oğlan olduğu təsdiqlənib. 13 yaşlı oğlandan uşaq dünyaya gətirən qadın zorlandığını iddia etsə də, WhatsApp mesajları onu ifşa eləyib. Evli qadının 13 yaşlı uşağa dəfələrlə səni sevirəm sözünü yazdığı məlum olub. Cinsindən könüllü və ya məcburi olmasından asılı olmayaraq yaşı 18-dən az olanla cinsi əlaqədə olmaq təcavüz sayılır və cinayətdir.